Küfrü məzhəblərə nisbət olunmaq, yəni birinci, nə ki, ateizmə, Əlməniyyə, Rəsməliyyə, ateizm bilirsiniz Allah'ın inkar edənlərdir. Əlməniyyə dini, dünyanın dini dövlətdən ayrılanlardılar. Rəsməliyyə isə hər şeydə malın mayası deyib, kasıbları neyirlər, belə qanlarını içən. Yəni bu Amerikada da əsasən bu vaxt var idi. İndi də var, yəni o formada. Bundan başqa olan küfrü məzhəblər, hansı ki İslamdan riddə insanlara nisbət olunsa, İslamdan çıxmış olur, mürtəd olur. Yəni İslamdan döndərər insana. İslam'a bu məzhəblərin birinə və ya da bu məzhəblərə nisbət olunan kəs İslamı iddia eləsə belə, bu nədir? Böyük bir nifaqdandır. Yəni böyük münafiqlikdəndir yəni. Həqiqətən münafiqlər zahirdə İslam'a nisbət olunurdular. Zahirdə nə edirlər? İslam'a nisbət olunurdular. Batinlərində isə nə idi onlar? Kafirlər idilər. Allah subhanahu ta'ala onlar barəsində deyəndə deyir: "Və izə laqul-ləzīnə əmənu" iman gətirənlərlə görüşdükdə deyərdilər ki, iman gətir. Biz də iman gətirdik. Öz şeytanlarınla qaldıqda deyərdilər ki, biz sizinlərik, biz möminləri ələ salarıq. Bəqərə surəsi 14-cü ayə. Başqa ayələrdə deyir ki, "Ellezîne yeterabbasûne bikum fe in kâne lekum fethun minallâhi qâlu elem nekun ma'akum." O kəslər ki deyir, sizi deyir, gözləyirlər, yəni sizin halınıza baxarlar. Halınızı güdürlər, baxırlar halınıza. Əgər Allah'tan bir sizin üçün fəth gələrsə də, fəth olarsa da, onlar deyirlər ki, biz də sizinləyik də, fəth gəldik də. Və in kənə lil-kəfirinə nasib, kafirlər isə qələbə çalardılarsa, onların payı olarsa, deyərdilər ki, ələm nəstəhviz aleykum və nəmnə'kum minəl-müminin, yəni biz sizə kömək etmirdikmi? Sizi möminlər müdafiə eləmirdikmi? Möminlərə mani olmurduqmu? Çünki sizə şey eləməsinlər. Yəni, oturub gözləyirlər. Münafiqlərin halı budur. Haradakı məsləhət var, oraya gedir. Nisa surəsi 141-ci ayə. Bu münafiqlər, bu alladanlar, bunların, yəni münafiqlər alladanlar, yəni bunların hər birinin iki sifəti vardır. Bir sifətlə möminlərlə görüşür, o birisi sifətlə isə kafirlərdən olan qardaşlarından görüşür. Onların iki dili var. O dillə zahirdə müsəlmanları qəbul edir, müsəlmanlara bir yerdə olduğunu, başqası ilə isə daxilində gizlətdiyi nədir? Sirridir. Yəni, möminlərlə görüşdükdə deyərlər. Yəni, onlar möminlərlə qarşılaşdıqda, görüşdükdə deyərlər ki, biz də iman gətirmişik. Şeytanlarınla tək qaldıqda deyərlər ki, biz sizinləlik, həqiqətən biz onları ələ salırıq. Onlar həqiqətdə kitabdan, sünnədən uzaqlaşmış kəslərdilər. Quran sünnə əhlinə istehza edib, onları təhqir edən kəslərdilər. Yəni, münafiqlər müsəlmanlara, möminlərə qarşı belədilər. Yəni, onlar Quran sünnə hökmünə təslim olmaqdan boyun qaçırıblar. Yəni, niyə boyun qaçırıblar? Onlar iddia edirlər ki, onların özlərinin elmi vardır. Onlar iddia edirlər ki, onların elmi vardır, ehtiyac yoxdur, bunlar elmlərini artırsınlar. Beləncə, yalnız onlar nəyə artırardılar? Onlar şəri və təkəbbürlüyü artırardılar. Onları heç vaxtı vəhiydən, açıq aydın vəhiydən tutan görməzsən münafiqləri. Əksinə, onlar yenilər, istehza edənlərdirlər. Allah subhanahu ta'ala da onlardan istehza edir. Onlar Allah'ı möminləri ələ salırlar. Allah subhanahu ta'ala onları ələ salır, onlarla istehza edir. Allahu yestehzi'u bihim və yamudduhum fi tuğyanihim ya'mahun. Yəni onların küfürlərinin içində daha da tuğyanlarını, küfürlərini çoxaldır onların və onlar sərgəndən gəzirlər. Yəni Azərbaycan sözü də bilirsən. Allah subhanahu ta'ala möminlərə nisbət olunmağı əmr edibdir, onlara qoşulmağı əmr edibdir.
Ya eyyuhellezine amenu, ey iman getirenler, Allah'tan qorxun və doğru danış, doğrularla bir yerdə olun. Sadiqlərlə bir yerdə olun. Tövbə surəsi 119-cu ayət. Bu küfrü məzhəblər batil üzərində əsas olunubdur, qurulubdur. Məsəl üçün, ateizm yaradanın varlığını inkar edir. Səmavi dinlərə qarşı döyüş aparır. Yəni, öz əqli ilə razı olub, əqidəyə əqidəsiz yaşayandır. Belədir. Əqlinlə qaytar hər şeyi və əqidəsiz yaşayır. Əqidəsi yoxdur. Yəqin olan bir şeyləri qaytarır öz əqlinə və eləncə bir həyat yaşayır. İnkar etdiyini edir, qəbul etdiyini edir. Əlməniyyədə o nədir? Onlar dinləri inkar edənlərdir. Maddiyyətlərə inanırlar. Maddiyyətlərə inanırlar. Hansı ki, həyatda onların nə bir yönəldəni, nə bir qayəsi yoxdur. Yalnız heyvan həyatından başqa. Yəni, heyvan həyatı yaşayırlar. Ancaq maddiyyət. Hər şey qarşılıq. Rəsməliyyə onların istəyi mal yığmaqdır. Rəsməliyyə maya deyək də belə deyək. Maya mal yığmaqdır. Nə olur olsun. Halal, haram, fərq eləmir. Yəni, bunlar kiməsə nə şəfqət bəsləyirlər, nə can yandırırlar. Yox. Nə fəqirlərə, miskinlərə qıyırlar. Yəni, onları yıxsınlar, süründürsünlər, əssinlər. Onları rejminədir, istədikləri malı yığa bilsinlər. Yəni, iqtisadi qoyun bilsin. Yəni, onların iqtisadiyyəti əsasən də sələm üzərindədir. Riba üzərindədir. Hansı ki, o ribada Allah və Rasuluna qarşı olan bir nədir? Döyüşdür. Dövlətlərin dağılması, fərdlərin dağılması, yəni səbəb nədir? Bu ribadır. Yəni, görsən ki, kasıb xalqın qanını içməkdir. Əuzubillah. Və əyyü aqilin fadlan əmmən fihi zərrətun min iman. Yəni, hansı aqilli bir kəs, o da qalsın ki, zərrə imanı olan kəs, daha ki, bu eləncə bir məzhəblərlə razı olar. Yəni, ağlı olan insan bu məzhəbləri qəbul eləməz. Üstəlik imanın vardırsa da vəxşə qəbul eləmərsən. Az da olsa imanı qəbul eləmərsən. Yəni. Nə ağıl var, nə din var, nə düzgün qayə var həyatda. Yoxdur heç nə. Yəni, düzgün hədəfləri yoxdur. Ki, yəni ona görə yolu geçsinlər, hədəf tutub geçsinlər. Yəni, bu məsələlər görürsən müsəlman ölkələrini basıbdır. O vaxt ki, səhih din ortadan çoxu getdiyi üçün, yəni ölkədən yoxdur deyə insanlar öyrənmirlər dinlərini. Bu batil məzhəblər, küfrü məzhəblər müsəlman ölkələrini belə basıbdır. Ki, müsəlman ölkələri də buna görə dağılıb zay olur və beləncə bir şey üzərində, batil üzərində